Bugün size Bayramınız Mübarek adlı verilişi təqdim edirik. Əzgül asanlarımız, bu veriliş Böyük Vətən Müharibəsində Böyük Qələbənin il dönümünə həsr olunur. ...1941 ilin dəhşətli yay səhəri vətən bizi harayladı. Özünə qayıt vətən oğlu, sən özünə qayıdanda ulu olursan, belə demiş ulu Xaqan, bu haraya kökləndilər mərd oğullar, zaman zaman bu harayla mətinləşdi, dikələrək od püskürdü doğma torpaq. Dədə Qorqudun, Koroğlunun içindən baş qaldırdı, ruhundan pərvazlandı, dillərdə nəğmə ilə hikmətə döndü vətən oğullarının şücayəti. El, yurt, vətən təəssüblü oğullar al rəngli qələbə bayrağını vətən səmasına sancdılar. Qəddar niyyətlərə kölgə saldı, pis gözlərə ox olub sancıldı bu bayraq. Könüllərdə həsrəti yaşayan qələbə əldə olundu, milyonlarla vətən oğlunu yad torpağa qovuşdurdu azadlıq. Geyib əskər paltarını, silahlandı qəhrəman. Onun polad sinəsinə sığışmadı ürəyi. Dayan, deyib yaxın gəldi, öpdü onun alnından. Yay gününün xoş səhəri bir də dağlar küləyi. Ana, getdim salamat qal, deyib öpdü qarını. Ana igid balasına açdı öz qollarını. Üz gözündən öpə-öpə bağrına bastı onu. Ana yurdun, bu qəhrəman, bu namuslu oğlunu. Dedi, oğlum, göz bəbəyim, sən ey ömür çiçəyim, tarixlərin şahididir mənim bu ağ bir çiçəyim. Görürəm ki, qəhrəmansan, sənə halaldır südüm. Qulağında yaxşı qalsın mənim sənə öydüm. Biz sənsiz də dolanarıq, uğur olsun yoluna. Qılıncını çalan zaman qüvvət gəlsin qoluna. Sən düşmənin qabağında igid tərpən, vüqarla, tüfəngini təmiz saxla, atını da tumarla. Öz yerində olsun gərək igidin yar yarağı. Hər gün yeni bir zəfərlə gəlsin onun sorağı, igid balam. Hərçənddir ki, öz ananam mən sənin, çörəyi ilə böyümüsən bizim ana vətənin, bizim ellər Koroğlular, Çapayevlər yurdudur. Hər nəfəri güllə batmaz, top dağıtmaz ordudur. Payız vaxtı baxçamızın heyvaları dəyəndə, şaftalılar şirələnib budağını əyəndə, göndərərik sovqatını, sənin də öz payını. Sən də artır öz əlinlə zəfərlərin sayını. Get, düşmənin qabağında igid tərpən, vüqarla, tüfəngini təmiz saxla, atını da tumarla. Əskər artıq yola düşdü. Dağ tərpəndi yerindən, günəş yaydı şöləsini vətənin göylərindən. Ana baxdı öz oğluna, su da səpdi dalınca. Şair qəlbi bu səhnədən ilhamını alınca, yaşa, dedi, ey qəhrəman, yaşa, dedi, ey vətən. Sonra şair dodaqları öpdü ana əlindən. O insan xoşbəxtdir ki, ömrün zirvəsinə qalxdıqca keçdiyi yolun faydasına inana bilsin. İllər hədər getməyib deyə bilsin. Bugünkü veteranlarımızsa ömrün ən gözəl şaqlarını vətən torpağının müdafiəsinə həsr etmişlər. Bundan mənalı nə ola bilər? Qələbənin növbəti il dönümünü qeyd edərək biz, vətənimizin azadlığı uğrunda həlak olanların parlaq xatirəsi önündə baş əyir, müharibənin ağrı acılarına mətanətlə tab gətirmiş ön və arxa cəbhə zəhmətkeşlərinə öz dərin minnətdarlığımızı bildiririk. Böyük vətən müharibəsi illərində göstərilmiş ümumxalq şücayəti əsrlər boyu yaşayacaq. Daha
Astana gəldikdə Respublikamızın ərazisində müharibə baş almadısa da, faşist qoşunları Qafqazın Astanasında dayandırıldısa da, cəbhə boyu ərazi kimi Dağıstan da ciddi sınaqdan keçmiş oldu. Demək olar ki, 200 min Respublika vətəndaşı Böyük Vətən müharibəsinin bilavasitə iştirakçısı olub. 100 mindən artıq Dağıstanlı bu qanlı müharibədən qayıtmadı. Vətən torpaqlarının azadlığı uğrunda canını verən el oğul və qızlarını yad edirik bugün. Sovet İttifaqı qəhrəmanı adına layiq görünənlərin, şərəf ordeninin tam kavalerlərinin sayına görə Dağıstan fəxr edə bilər. 60 qəhrəman, müxtəlif dərəcəli şərəf ordenləri ilə təltif olunmuş 63 döyüşçü, onlardan 7-si bu ordenin tam kavaleri, döyüş orden və medalları ilə təltif olunmuş 100 min Dağıstanlı elimizin fəxridir. Elə arxa cəbhədə də, hər bir sahədə İş qələbə çalmaq əzmi ilə qurulmuşdu. Qadınlar, uşaqlar, qocalar, yeni yetmələr gecə-gündüz yorğunluq nədir bilmədən çalışırdılar. Arxa cəbhənin bütün ağrı acıları onların üzərinə düşürdü. 130 min Dağıstanlı əmək cəbhəsinin iştirakçısıdır. Onların arasında qadınlar sayca çox olub. Məhz qadınlar ərlərinə, atalarına, oğul və qızlarına, qardaşlarına aldıqları qara kağızları öz göz yaşları ilə ağardır, sanki zamanın verdiyi ölüm hökmünə inanmaq istəmir. Yetim uşaqlara həm ata, həm ananı əvəz edirdi. Zavod və fabriklərdə işləyir, müdafiə qurğularının tikintisində iştirak edir, öz qiymətli daşqaşlarını müdafiə fonduna verirdi. Qələbəyə heç olmasa bircə an, bircə saniyə, bircə dəqiqə yaxın olduqlarına inamla özlərini yaşadırdılar. Belə böyük bayram günündə yəqin ki, veteranlarımızı dinləmək daha maraqlı olardı. İndi də sözü Böyük Vətən Müharibəsi veteranı Nəcməddin Qazıoğlu Ağamirzəyevə veririk. Cəbhə veteranlarımız getdikcə azalır. Rayonumuzda əsl cəbhə veteranlarından 7 nəfər qalıb. Əmək veteranlarımız artır, 210 nəfərdir. Demək olar ki, qadınlarımızdan da 2 nəfər Böyük Vətən Müharibəsi iştirakçısı qalıb və 180 nəfər əmək veteranı. Hər halda Dərbənd rayonunu siz tanıyırsınız. Dərbənd rayonu çoxdan irəli gedən rayonlardan biridir. Rəhbərlərimiz bizə kömək eləyir, baxır. Hər bayramlarda veteranlara mükafat, pul mükafatı, başqa təşkilatlar əlindən nə gəlirsə, paş, paltar, yemək, kimin gücü nəyə çatır onu eləyirlər. Veteranları boş qoymurlar. İş burasındadır ki, qocalıq bəzi veteranlarımızı gəzdirə bilmir. İnvalidi pervi qrupu. Biz idarə rəhbərləri gedirik, baş çəkirik. 3 nəfər qadınımız qalıb. Vətən müharibəsi 3 nəfər qadınımız qalıb. Böyük ana kimi onlar bizdən hörmət gözləyirlər. Biz də hörmət eləyirik. Çünki hər halda cəbhə yaddan çıxmır. Ana da cəbhədə idi. Ən böyük lozunqlar generallar üçün, afsərlər üçün, rədovoylar üçün ən böyük Lozum cəbhədə Rodina Matzaviyot. O ana sözü, ana vətən sizi çağırır deyən söz cəbhədə qaldırırdı və hücum aparırdı. Bilirsiniz, çox çətin danışmaq. Dünyada heç kəs ümid eləməzdi ki, o dövr ki, Sovet hükuməti o cür qəddar düşmənə, çoxdan hazırlaşmış düşmənə, Alman faşistlərinə qalib gələr deyə. Heç kəs inanmırdı. Nə Amerika, nə Angliya, nə başqaları. İnsanların yetişməsi, onların qudrəti, onların vətənə olan hörməti, anaya olan hörməti, onları irəli aparırdı və elə oldu ki, biz qələbə qazandıq. 27 milyon insan qırıldı. Çünki faşistlər istər göydən, istər yerdən, istər topdan atışkəsləri kəsmirdilər. Hətta Leningrad cəbhəsi, Stalingrad cəbhəsi, heç kəs ümid eləməzdi ki, dörd tərəfdən mühasirə alınmış Leningrad qələbə çalar, azad olar deyə. Heç kəs inanmırdı. Hər halda bizim rəhbərlərimiz, komandoşularımız, generallarımız, marşallarımız elə bizi örgədirdilər ki, elə bizi hazırlayırlar ki, heç kəs arxaya dönmək mümkün deyildi, dönə bilməzdi. Və o cür hazırlıq, əvvəlcədən hazırlıq da olmamışdı zarşı. Heç kəs gözləmirdi ki, faşistlər Sovet hükümətinə hücum edər deyə gözləmirdilər. Buna baxmayaraq, bizim atalarımızın, babalarımızın və mənimlə olan insanların bir sözü var idi. Rodina, Matzaviyot, Feriyot.
Ona göre de hiç kes geri çekilmirdi, hiç kes arkada kalmırdı. Necmettin Məlim, indi Dərbənd rayonunda Qələbə bayramını necə qeyd edəcəksiniz? Hər halda məgər mən varamsa, nəşit bayram da var. Çünki çoxdan qoyulan bir adətdir. Başda qılava olmaq şərtiylə, yerlərdə müdürlər olmaq şərtiylə, hətta çox yerlərdə müharibə veteranı qalmayıb. Bu əmək veteranları var, qadınlarımız var, əmək veteranı qadınlarımız var. Onları yığırlar, onlarla müəyyən şənliklər keçirirlər və mükafatlar, pul mükafatı, başqa mükafatlar təqdim edirlər. Yəni demək istəyirəm ki, Dərbənd rayonu 17 ildir işləyirəm burada. Heç vaxt geri çəkilmək yoxdur. Başda hərbi komissarlığı, yerlərdə olan rukovodisilləri həmişə cəlb eləyirəm və onların köməyi ilə bu gözəl bayramları keçiririk. İnsanlarımız da razı qalır. Nəhmət mənim, indi bir qədər müasir dövrümüzə gedək. Bu indiki gənclərə nə demək istəyərdiniz? Bir müharibə görmüş insan kimi, böyük vətən müharibəsi veterana kimi bugünkü gənclərimizə nə tövsiyə eləmək istərdiniz? Bilirsiniz, ümumiyyətlə bizim vəzifəmiz, veteranların vəzifəsi, ağsaqqalların vəzifəsi, ata-anaların vəzifəsi gözəl oğul qızlar yetişdirməkdir. Çünki biz bir gün varıq sabah yuxuq. Onlar gərək bizi əvəz eləsinlər. İstər arxa cəbhədə, istər iş yerlərində, istərsə də Allah uzağa alasın. Əgər bir yerdən bir iş çıxsa, hücum olsa, onun qarşısını almaq üçün. Biz çox tez-tez yerlərdə oluruq. İnandırım sizi ki, biz deyən sözlərdən artıq analar ələ sözlər durub burada deyirlər ki, o uşaqları ağlamaq tutur. O güzel sözlere göre, o insanlara olan hürmete göre, o cebhede itkin düşenlere kadar insan itirdik biz. Ancak galibi elde edildik. Çok sağ ol diyelim bütün veteranlarımıza, bütün vatandaşlarımıza, bütün balalarımıza, kızlarımıza, oğlanlarımıza, gelecek nesilimize ki bir de muharebe görmesinler. Hiç vakit olmasın ve sülh dövründe eminamanlığına yaşasınlar. Ancak ülkemizi, kendimizi, rayonumuzu, respublikamızı özlerin iş gücüyle irele aparsınlar. Doğrudan da 9 May bayramı en uca, en yüksek, en güzel bayramlardan biridir. Bakmayarak ki başka bayramlar da arkada kalmır. Ben isterdim ki bu 9 May bayramı için büyüklerimizden tutup, ata babalarımızdan tutup, nevelerimiz, oğullarımızı, nevelerimiz, nesillerimize kadar hiç kes öz babasının, atasının müharibede helak olanları, kaydıp gelenleri yadından çıkarmasınlar. Bu bayramlarda çıksınlar meydanlara, yığılsınlar kulüplara ve cephede olanlara, orada müharibə yollarında kalanlara öz hürmetli bildirsinler ve and içsinler ki onların yoluyla gelecek, vətənimizi möhkəm saxlayacak ve bir de düşmanı biz vətənimize bırakmayacak. Çünkü bu birce biz üçün yok, cavanlarımız üçündür, gelecek nesillerimiz üçündür. Çünkü onları hərbi vətənpərvərlik terbiyesiyle aparma, onları dövlətimizə, hükümetimizə, vətənimizə xidmət etməyi öyrətmək bu büyük güçtür.